Sağ ol mühəndislər. Bugünkü mövzumuz Kipr dizel generatorlarından bağlıdır. KP 308 modelidir. Deməli biz bunu yağ filtrini resetləmək üçün, yağı resetləmək üçün sıfır düyməsi ilə ox düyməsini bir yerdə basırıq. Və parolu daxil edirik. Deməli və menüyə daxil oluruq və menüda burada göstəricilər var. Onu ona uyğun hamısını daxil edəndən sonra çıxırıq və biz bunu hal-hazırda etmişik. Saatını görürsüz, çatdırmışıq 1000 saatə filtrin vaxtını. Bu qədər. Bir köməkliyiniz lazım olsa müraciət edə bilərsiniz. Təşəkkür edirəm.